Hicri qəməri təqviminə əsasən bugün müqəddəs məbəs və ya Beysət günüdür. Bugün Hicri qəməri tarixi ilə Rəcəb ayının 27-sinə təsadüf edir. İslam tarixində İslam peyğəmbəri Məhəmməd ibn Abdullah'a ilk dəfə ilahi vəhyin nazil olduğu və onun peyğəmbərliyə seçildiyi gündür. Məhz Həzrəti Məhəmməd Hira mağarasında ibadətlə məşğul olarkən Allah'ın əmirləri və qanunları vəhy formasında ona bugünkü tarixdə nazil olub. Tarixi hədislərə görə İslam peyğəmbərinə ilk vəhy nazil olan gün onun 40 yaşı olub. Məbəd günü ilə bağlı ən maraqlı məqamlardan biri odur ki, yazmağı, oxumağı bacarmayan, müəyyən bir məktəbə, mədrəsəyə getməyən, heç bir şairin, kahinin, keşişin, alimin yanında təlim təhsil görməyən, ümumiyyətlə heç bir orta və ali təhsil olmayan bir insan, Quran-ı Kerim kimi qeyb aləmindən, keçmişdən, tarixi hadisələrdən, faktlardan, gələcəkdən, şeirin, ədəbiyyatın, nəzmin incəliklərindən, ictimai qanunlardan, hüquqi vəzifələrdən, məhkəmə sistemindən, ictimai ədalətdən və kamil dünyəvi baxışdan, zülmə qarşı mübarizə hərəkatından, yerin göyün sirlərindən, aləmlərin Rəbbindən və onun sifətlərindən xəbər verən kitabı bəşəriyyətə təqdim edib. Məhz buna görədir ki, müsəlmanlar məbəs gününü bayram etməyi özlərinə borc bilirlər. Hazırda İslam dünyasında bir çox ölkələrdə baş verən iki tirəliyin səbəbini də əslində məbəs gününün dəyərlərindən uzaqlaşmasında görmək olar. Məbəs və Məhəmməd Peyğəmbər əslində İslam dünyasını birləşdirən əsas amildir. Məhz buna görə Məhəmməd İbn Abdullaha vəhyin gəlməsi və onun peyğəmbər olması müsəlmanlara birlik, firavanlıq və səadət bəxş etməlidir. Hədislərdə gəlibdir ki, peyğəmbərin göndərilməsində məqsəd insanların Allahı tanımasıdır. Həzrət Əlinin kəlamında gəlib ki, sonuncu peyğəmbər insanların çətinliklərinin aradan qaldırılması, onların üzərində olan zəncirlərin götürülməsi və bəşəriyyətin gizlində qalmış ağıl dəryalarının üzə çıxarılmasına görə göndərilib. Əs-səlamu aleykə ya Rasulallah, əs-səlamu aleykə ya Habibi, ya Nəbiyallah. Ya Rasulallah.